Azərbaycanda bütün proseslər müsbət istiqamətdə gedir. Ona görə bir daha demək istəyirəm ki, əgər bütün ölkələr öz işləri ilə məşğul olsalar və bizim işimizə müdaxilə etməyə cəhd göstərməsələr, işlər yaxşı gedəcək və bizim münasibətlərimizdə heç bir problem olmayacaq. Bunu Azərbaycan Dövlət Televiziyasına müsahibəsində Prezident İlham Əliyev deyib. Ki, bəzi siyasətçilər Dağlı Qarabağın olmayan, deməli, qurumun statusu haqqında danışırlar. Onu da mən demişəm. Əgər kimsə bizim ərazimizdə yaşayan ermənilərə status vermək istəyirsə, mən etiraz eləmirəm. Amma öz ölkəsində onlar üçün yaxşı bir yer seçsin. O yerlər artıq çoxdan erməni diaspor tərəfindən zəbt edilib. Orada bir muxtariyyət versin, ya müstəqillik versin. Amma Azərbaycanda yox. Azərbaycanda bu olmayacaq. Kim nə deyirsə desin. Ona görə məsləhət görürəm ki, bizi əsəbləşdirməmək üçün və münasibətlərimizi gərginləşdirməmək üçün nə status haqqında, nə münaqişə haqqında hər hansı bir açıqlama verilməsin. Veriləcəksə, cavablarını da alacaqlar.